8-ci sinifdən 7-ci unitdəyi fame, məşhurluq haqqında. The main character in this film, Tutu, lost her parents at an early age and lived a life full of hardships and trouble. Bu filmin baş qəhrəmanı olan Tutu, valideynlərini erkən yaşlarında itirmişdi və çətinliklərlə, əziyyətlərlə dolu həyat yaşayırdı. She lives with Piri Baba in Hussein Bey's garden and becomes a close friend with Khadija, the daughter of the bey. O, Piri Baba ilə Hüseyn bəyin bağında yaşayır və həmin bəyin qızı olan Xədicə ilə yaxın dost olurlar. However, Khadija's cruel mother, Pericahan xanım, doesn't support this friendship and wants to prevent it. Buna baxmayaraq, Xədicənin qəddar anası Pericahan xanım bu dostluğu dəstəkləmir və bunun qarşısını almaq istəyir. So, she doesn't let them spend time together. Buna görə də o icazə vermir ki, onlar birlikdə vaxt keçirsinlər. Sadly, at the end of the film, Tutu gets poisoned when she tries to save Khadija's life. Çox təəssüf ki, filmin sonunda Tutu Xədicənin həyatını xilas etmək istəyəndə zəhərlənir. The main character of this film is a high school senior, Peter, who lives with his uncle and aunt. Bu filmin baş qəhrəmanı kollecin yuxarı kurslarından olan Peter idi ki, öz əmisi və bibisi ilə qalırmış. Once on a school field trip, after bitten by a genetically modified insect, a shy and awkward high school student gains abilities such as super strength and climbing walls. Bir dəfə məktəb gəzintisi vaxtı ekspedisiya deyə bilər, ekskursiya vaxtında genetik olaraq modifikasiyaya uğramış bir həşərat tərəfindən dişlənildikdən sonra bu utancaq və awkward, belə gülünc vəziyyətdə hərəkət edən bu tələbə birdən-birə super gücə sahib olur və divara dırmanmağa başlayır. The film's bad character Goblin tries to unite his strength with the superheroes. Bu filmin pis qəhrəmanı olan Goblin isə çalışır ki, öz gücü ilə həmin super qəhrəmanın gücünü bir yerdə birləşdirsin. However, he refuses to take a place at his side. Amma ki, o onun tərəfini tutmaqdan imtina edir. Kimi deyir, heç bilmir. He is hansı tərəfi nəzərdə tutur? Yəqin deyir ki, yəni Peter Parker onu təklifini qəbul eləmir. When Goblin reveals who the real man behind the costume is, he kidnaps his friend Mary and a car full of children. Deməli, bu Goblin öz real kimliyini, yəni bu kostyum arxasında kimin gizlənildiyini aşkar etdikdə, reveal, üzə çıxarma, aşkar etmək. O, deməli, bu Peter'ın dostu olan Mary'ni, yəni sevgilisiydi o, Mary'ni və deməli, uşaqla dolu bir avtobusu necə deyək, ələ keçirir. With great difficulty, the hero succeeds to save both Mary and children and kills Goblin. Və böyük çətinliklərə baxmayaraq, bu qəhrəman həm Mary'ni, həm də uşaqlarla dolu avtobusu xilas eləyir və Goblin'i də öldürür. Çox maraqlı idi. Növbəti mətnimiz Jacob Tremblay, a 13-year-old child film star, began his career at the age of 6 when he first appeared in the live-action animation The Smurfs 2 as Blue Winslow. Jacob Tremblay, 13 yaşlı uşaq film ulduzu, öz karyerasına 6 yaşında başlamışdı. İlk dəfə olaraq animasiya filmi olan Smurflar filminin ikinci bölümündə Blue Winslow rolunda oynamışdı. He also starred as Cody in Before I Awake, and his all-time best performance came in his 2015 movie Room. O həm də ki Before I Awake filmində Cody.
rolunu oynayıbdı və all time best, yəni ən gözəl performansını isə, yəni onu ən çox məşhurlaşdıran performansını 2015-ci ildə Room adlı filmində oynamışdı. Since then, he has attended several award shows, even the Oscars. O vaxtdan bəri, yəni 2015-dən bəri, o bir çox təqdimat şoularında, hətta Oscarlarda iştirak eləmişdi. He was nominated for Outstanding Performance by a Male Actor in a Supporting Role at the Screen Actors Guild Awards, making him the youngest ever to be nominated in such category. O həm də ki Screen Actors Guild mükafatlarında, mükafat təqdimatında deməli ən gözəl kişi rolunu oynayan ikinci dərəcəli kişi rolunda iştirak edən nəsə belə bir nominasiya ona yəni nominated olunmuşdu da, yəni nominasiyasını qazanmışdı. Və bu da onu bu kateqoriyada nominasiya olunan ən gənc aktyor kimi yəni tanıtdı. He didn't win this award, but the same year he won the Critics' Choice Award for his role in the Room. Yəni, həmin o mükafatı o qazanmamışdı. Amma ki həmin ili deməli Room filmindəki roluna görə o Critics' Choice Award, yəni ki tənqidçilərin seçim mükafatı, nəsə belə bir şeydir, yəqin belə tərcümə olunar. Orada deməli qazanmışdı bu mükafatı. His latest movie is Wonder, a drama where he plays a boy who was born with a facial problem alongside Julia Roberts and Owen Wilson. Bu filmə baxmışam, yadıma düşdü. Onun ən son çəkildiyi film isə möcüzə filmidir, Wonder. Deməli dramadır. O həmin filmdə deməli özündən başqa məşhurlar Julia Roberts idi, Owen Wilson idi. Onların uşağı rolunda çıxış eləyir. Həmin uşaq da üzü fiziki qüsurludur. Deyəsən bütün mətn Jacob haqqındadır. Jacob, better known as Jake by his friends in Hollywood, has both intelligence and good looks. Bu Jacob, yəni öz dostları və ya Hollywoodda ümumiyyətlə Jake kimi tanınır. Onun həm intelligence, yəni həm ağıllıdır, həm də gözəl görünüşü var. He is a brilliant performer and has a lot of humor stored in his head and uses it wisely at interviews and on his social accounts. O həm gözəl performansçıdır, həm də ki beynində çoxlu zarafatları da var və həmin o zarafatları, yumoru ağıllıca istifadə edir həm intervyularında, həm də sosial hesablarında. Moreover, he has big imagination and enjoys writing stories. Bundan başqa onun təxəyyül gücü böyükdür, nağıllar yazmağı da xoşlayır. Jake also supports various foundations and organizations for the needy people. Jake həm də ki, ehtiyacı olan insanlar üçün fondları, təşkilatları da dəstəkləyir. Jacob was born in British Columbia and is currently residing in Canada. Jacob deməli Britaniya Kolumbiyasında doğulmuşdu və hal-hazırda Kanadada yaşayır. He is the son of a police detective Jason Tremblay and housewife Christina Tremblay. O deməli polis detektivi Jason Tremblay və evdar qadın Christina Tremblay'nin oğludur. He has 4 sisters. Both of them are child actors as well. Onun 2 sisters. 2 bacısı var və hər ikisi uşaq, yəni balaca aktyorlardır. He loves his siblings and like all children he loves chocolate. O öz bacılarını sevir və bütün uşaqlar kimi o şokolatı da sevir. Besides being a Lego enthusiast, he is a Star Wars fanatic as well. Lego həvəskar olmaqdan əlavə həm də ki Star Wars'un da fanatıdır həmçinin. He loves making cute poses
for the cameras. O kamera qabağında, yəni maraqlı, qəşəng pozlar verməyi də sevir. He also enjoys spending time with his family and hanging out at the park with his friends. O həm də valideyn family ailəsi ilə vaxt keçirməyi sevir. Parkda dostları ilə gəzişməyi sevir. Besides being active in the entertainment field, Tremblay doesn't forget his social responsibility as an actor. Əyləncə sahəsində işlənməyindən asılı olmayaraq və ya əyləncə sahəsində işlənməkdən başqa o həm də unutmur öz aktyor kimi sosial, yəni ictimai məsuliyyətini də unutmur. Shortly after working on his latest film Wonder, he started the social media campaign Choose Kind, where he challenged his followers to practice kindness throughout their daily lives. O, deməli, Wonder, möcüzə filmdəki çəkilişləri bitdikdən dərhal sonra sosial media kampaniyası başladı və hashtag belə idi ki, mehribanlığı seç. Və həmin o kampaniyada o öz followerlərini, yəni izləyicilərinə çağırış etmişdi ki, ümumiyyətlə gündəlik həyatlarında mehriban olmağı, yola getməyi seçsinlər. I think it's a good message because usually bullying happens at school, which is a place where kids need to feel safe so they can learn, he added. Deməli, o deyir ki, mən belə düşünürəm ki, bu çox güclü bir mesajdır. Yəni, insanlara göndərilən bu mesaj güclü mesajdır. Çünki bullying adətən, yəni belə deyək də, sataşma, kobudluq, lağlağı, bullying ən çox məktəblərdə baş verir uşaqlara qarşı və bu da yəni problem yaradır. Axı məktəbdə uşaq özünü rahat, safe, yəni təhlükəsiz hiss etməlidir ki, so they can learn, nəsə öyrənə bilsinlər. He aims to take that message through to adults. O çalışır ki, bu mesajı böyüklərə də çatdırsın. Maybe as kids, if we choose kind, we can also inspire adults. Əgər biz uşaqlar, uşaq olaraq mehribanlığı seçiriksə, deməli biz böyüklərə də bunu aşılaya bilərik. Növbəti mətnimiz Charlie Chaplin was one of the well-known actors in the world who produced, directed and wrote the movies himself. Charlie Chaplin dünyaca məşhur insanlardan biri idi ki, öz filmlərini özü prodüserlik eləyirdi, direktorluq eləyirdi və öz filmlərinin süjetini də özü yazırdı. His entertaining silent movies are still popular today. Onun o əyləncəli səssiz filmləri hələ də məşhurdur. His amusing character Little Tramp is well known to people throughout the world. Onun o deməli personajı olan balaca avara bütün dünyada hamı üçün yaxşı tanışdı. Chaplin was born in poverty in London in 1889. Chaplin 1889-cu ildə Londonda kasıb bir ailədə doğulmuşdu. He was abandoned by his father and left in an orphanage by his mother. Atası onları tərk eləmişdi. Bundan sonra anası da onu uşaq evində atıb getmişdi. His funny shoes, a round hat and a cane probably came from his childhood experiences. Çox güman ki, onun o filmdə geyindiyi məzəli ayaqqabı, yumru şlyapası, sonra o əlindəki əsası, hamısı uşaqlıqdan qalan məsələləri idi. He became interested in acting at the age of 5. 5 yaşından aktyorluqla maraqlanmağa başlamışdı. In 1910, he made his first trip to America. 1910-cu ildə ilk dəfə olaraq Amerikaya getmişdi. He was talented, athletic and hardworking. O çox talantlı, atletik, idman sevər və çox çalışqan idi. At that time,
He was the most highly paid person in the world. Həmin vaxtı o dünyada ən çox gəlir əldə edən insan idi. He earned $10,000 a week. O həftədə $10,000 qazanırdı. Nəzərə alın ki, o vaxtki dollarla indiki dollar heç əlaqəsi yoxdur. Even though Talkies came out in 1927, he didn't make a movie with sound until 1940 when he played the comic version of the terrifying dictator Adolf Hitler. Baxmayaraq ki, Talkies, yəni ki, səsli filmlər, səsli söhbətli filmlər. Səsli filmlər 1927-ci ildə yaranmışdı. Buna baxmayaraq o öz filmlərini səssiz olaraq çəkməyə hələ də davam edirdi ta ki 1940-cı ilə qədər. 1940-da artıq o özü də səsli bir film yaratdı. Həmin o qorxunc diktator olan Adolf Hitleri orada canlandırdığı komik versiyada olan filmi idi. He left the USA in 1952 because of his political views and didn't return until 1972 when he was given a special Oscar for his lifetime outstanding work. O, ABŞ-ı 1952-ci ildə öz siyasi baxışları ucbatından tərk elədi və ora 1970-ci ilə qədər heç gəlməmişdi. Ta ki 1970-ci ildə həm ona xüsusi Oscar mükafatı verilmişdi. Ömür boyu, yəni kinematografiya sayəsində bəxş etdiyi outstanding work, yəni möhtəşəm əsərlərinə görə. Növbəti mətnimiz Walt Disney was a great star editor, a clever businessman, the greatest cartoonist and cartoon maker in the history of cinema. Walt Disney büyük redaktor, ağıllı biznesmen, ən böyük cizgi filmi çəkən, cizgi filmin yaradıcısı idi film tarixi sayəsində. Walt Disney took animation to a new model. Walt Disney animasiyanı yeni modelə, yəni yeni səviyyəyə ucaltdı. He created Mickey Mouse, added sound and music to his movies and produced the first full-length animated film Snow White and Seven Dwarfs. O, Mickey Mouse'u yaratmışdı. Sonra öz filmlərinə həm səs, həm musiqi əlavə eləmişdi və ilk olaraq tam metrajlı animasiya filmini yaratmışdı. Həmin animasiya filminin adı Albəniz və 7 cırtdan idi. Walt Disney always thought about both children and grown-ups. O həmişə həm uşaqları, həm böyükləri düşünürdü. He tried to tell people about life, love and justice in his films. O filmlərdə həmişə çalışırdı insanlara həyat barədə, sevgi barədə, justice, ədalət barədə fikirlərini çatdırsın. His cartoons are full of happiness and kindness. Onun cizgi filmləri xoşbəxtliklə, yaxşılıqla doludur. His first cartoon, Mickey Mouse, was an instant hit. Onun ilk cizgi filmi olan Mickey Mouse dərhal məşhur oldu, dərhal hit oldu. Later he produced a series of classics such as Pinocchio, Cinderella, Bambi, The Sleeping Beauty and 101 Dalmatians. Sonra isə o, yəni bir silsilə klassik əsərlər də belə deyək də, yəni klassikaya çevrilmiş əsərlər də yaratmışdı. Pinocchio, Cinderella, Bambi, yatan gözəllik, yatan gözəl, yəqin ki belə tərcümə oluna bilər və 101 Dalmatin. Davam edirik mətnlərə. Jason Statham, who is known as an English action actor, was born in 1967. Jason Statham, İngiliz action film aktyorudur. 1967-ci ildə doğulmuşdu. He has had quite an amazing rise to stardom. Onun çox möhtəşəm ulduzluğa gedən yol çox möhtəşəm idi. Before he started acting, he was an Olympic diver. Aktyorluğa başlamazdan əvvəl o Olimpiya oyunlarında dalğıc kimi çıxış eləyirdi. Statham's movie career started with small roles in British films when he was discovered by Guy Ritchie.
Statham'in film karyerası isə kiçik rollardan başlanmışdı Britaniya filmlərində. Yəni Guy Ritchie onu sanki kəşf elədikdən sonra eventually he became an action star və tədricən o action filmlərində, dava filmlərində çıxış eləməyə başladı. His first movie was Lock, Stock and Two Smoking Barrels, where he played one of the four criminal friends. Yəni film adıdır deyə tərcümə etməyəcəm. Onun ilk filmi Lock, Stock and Two Smoking Barrels idi. Niyə tərcümə? Çünki filmlər belə deyək də prokata çıxanda fərqli ölkələrdə fərqli adlarla tərcümə olunur. Həmin filmdə o 4 kriminal dostdan birini elə bil oynayırdı. Yəni birinin rolunu oynayırdı. Jason later starred in high-profile action movies including The Transporter, The Expendables, Death Race, etc. Deməli bu filmlərdə də oynamışdı. He won Film Critics Circle Award in 2006. O həm də film tənqidçiləri Circle dairəsidir, nədir? Circle mükafatını da 2006-cı ildə əldə etmişdi. İndi keçirik bu tərəfə. Fəxrəddin Mənafov, a famous Azərbaycani actor, was born in Xankəndi in 1955. Fəxrəddin Mənafov məşhur Azərbaycan aktyoru Xankəndində 1955-ci ildə doğulmuşdu. His first appearance in film was in 1978. Onun ilk film çıxışı 1978-ci ildə olmuşdu. Since then, he has been shot in more than 50 films, including Hotel Room, Another Life, Forgive Me If I Die, Tahminə, etc. Və ondan sonra o 50-dən çox filmdə çəkilmişdi. Bu filmlərə daxildir Hotel Room, Another Life və s. Though all his roles were accepted well by audiences, thanks to Rasim Ocagov films, he became famous not only in Azerbaijan but also in other countries as well. Baxmayaraq ki, yəni onun rolları ümumiyyətlə tamaşaçılar tərəfindən çox yaxşı qəbul olunmuşdu. Rasim Ocağovun filmləri sayəsində o yalnız Azərbaycanda deyil, həm də başqa ölkələrdə də məşhurlaşdı. For the role of Ibrahim Khalil Khan in the film The Fate of the Emperor, he won Zirvə Award və The Fate of the Emperor, İmperatorun taleyi nədirsə belə bir filmdə Xəlil Xanın rolunu oynadıqdan sonra o zirvə mükafatını da almışdı. In 2000 he was awarded the title of People's Artist of Azerbaijan və 2000-ci ildə o Azərbaycan xalq artisti adına da layiq görüldü. Və student mətni, a famous actress and filmmaker Angelina Jolie, who is also known as a humanitarian, was born in 1975 in Los Angeles, California. Məşhur aktrisa, film yaradıcısı Angelina Jolie eyni zamanda da bir insansevər kimi, yəni humanitar bir insan kimi tanınan bu insan 1975-ci ildə Los Angeles, Kaliforniyada doğulmuşdu. Jolie made her screen debut as a child alongside her father, John Voight. Deməli, Jolie öz debütünü, yəni ilk çıxışını bir uşaq olarkən hələ atası John Voight'la bərabər, yəni filmə çəkilmişdi də. İlk dəfə olaraq debüt, yəni ilk çıxış deməkdir. She started acting professionally at the age of 16. O profesional olaraq, yəni aktyorluğa 16 yaşında başladı. At first it was difficult for her to earn fame. Əvvəlcə yəni onun üçün çox çətin idi məşhurluğu qazanmaq. Gradually she became famous and her career prospects began to improve after she won a Golden Globe Award for her performance in George Wallace. Və tədricən o məşhurlaşmaya başladı, onun karyerası inkişaf etməyə başladı. Xüsusən də nə vaxt George Wallace filmindəki performansından sonra Golden Globe mükafatını qazandıqdan sonra bu inkişaf başladı. In this film, she portrayed
Wallace's second wife, whose name was Cornelia. Bu filmdə o George Wallace'ın ikinci arvadı olan Cornelia'nı canlandırırdı. It was for the role Gia Carangi, her nəsə, that she won Golden Globe Award again for the second time. Golden Globe-u ikinci dəfə qazandığı rol isə Gia Carangi roluna görə idi. Sonra for this role she also won Screen Actors Guild Award. Bu rola görə həm də Screen Actors Guild mükafatını da qazanmışdı. She has more than 50 awards. Onun 50-dən çox mükafatı var. She also won Jean Hersholt Humanitarian Award in 2014. Bu award'ı ilk dəfə eşidirəm. Jean Hersholt humanitar mükafatını da 2014-cü ildə qazanmışdı. Mətnlər bitmək bilmir ki, bilmir. Davam edirik Titanic-ə. The Titanic was the most magnificent ship. Titanic and magnificent, necə deyək, əsrarəngiz bir gəmi idi. It had luxuries and all comfort, electric light and heat, electric elevators and swimming pool, a Turkish bath, libraries, etc. Orada hər cür lüks var idi. Nələr? Hər cür lüks və comfort var idi. Elektrik lampalar, istilik, elektrik elevatorlar, yəni liftlər, üzgüçlük hovuzları, Türk hamamı, libraries, kitabxanalar və s. hər cür lüksü var imiş. Most of the passengers were immigrants who were coming to America in the hope of a better life. Onun sərnişinlərinin əksəriyyəti immigrantlar idi ki, onlar Amerikaya yeni həyat axtarışın ümidi ilə gəlmişlər. The Titanic began to cross the Atlantic Ocean on April the 10th. Titanic başladı aprelin 10-unda Atlantik okeanını keçməyə. Nobody on the ship realized how much danger the ship was in. Heç kəs hələ onda dərk eləmirdi ki, bu gəmi hansı bir təhlükə altındadır. On April 14th at 11:40 p.m. an iceberg was seen straight ahead. Aprelin 14-ü axşam saat 11:40-da bir iceberg göründü birbaşa gəminin qabağında. The captain tried to change the direction of the ship, but he couldn't because the Titanic was moving too fast and it was too big. Kapitan çalışdı ki, gəminin direction istiqamətini dəyişsin, amma bacarmadı çünki Titanic çox sürətlə irəliləyirdi və həm də ki, o çox böyük gəmi idi. Suddenly, it hit the iceberg and started sinking. Qəflətən o icebergə dəydi və oxumaqdan boğazımda qıcıqlanma başladı. And started sinking, yəni batmağa başladı. The Titanic had originally 42 lifeboats. Originally, yəni ki, belə deyək də, yaradıldığı vaxtda, yəni orijinal olaraq 32 lifeboats, yəni xilas edici qayığı var imiş içində. While the ship was sinking, some people managed to get on lifeboats. Bu gəmi batar zaman bəzi insanlar bacardı həmin o qayıqların içinə girməyi. By the time the rest of the passengers came up from their cabins, most of the lifeboats had left. Və bir çox sərnişinlər hələ öz kabinalarından birtəhər edib çölə çıxana qədər artıq bu xilas edici qayıqların hamısı demək olar ki, çıxıb getmişdi, uzaqlaşmışdı. Several hours later, another ship arrived to help, but the Titanic had already gone down, although it was called the Unsinkable. Bir neçə saat sonra başqa bir gəmi gəldi orada köməyə, amma ki, Titanic artıq tamamilə batıb getmişdi, baxmayaraq ki, onun adı batmaz idi. Yenə də mətn. Ludwig van Beethoven, widely regarded as one of the greatest composers of music in all history. It's almost shocking to realize that Ludwig van Beethoven was actually deaf. Beethoven
tarixdə ümumiyyətlə bütün tarix boyu musiqidə ən böyük composer, fikirləşək görə composer nə idi? Ən böyük bəstəkarlardan biri idi və demək olar ki, ümumiyyətlə bu faktı dərk eləmək adama şok edici gəlir ki, o sən demə kar imiş. Sonra he gave his first public performance as a pianist when he was just 8 years old. O ilk dəfə olaraq piano performansını 8 yaşı olanda etmişdi. Beethoven studied under the guidance of another great composer Mozart, but at the age of 26 he started to gradually lose his hearing. Beethoven başqa bir musiqi dühası olan Mozart'ın guidance, yəni onun təlimi altında öyrənirdi. Amma ki 26 yaşı olarkən o eşitmə qabiliyyətini yavaş-yavaş itirməyə başlayırdı. Some years later he became completely deaf. Bir neçə yıl sonra o tamamilə kar oldu. Refusing to give in, he continued to learn, and it was while he was deaf that he composed some of his greatest works of music. O ümumiyyətlə bu işdən imtina etməyi heç ağlına da gətirmirdi və davam etdi, yenə də öyrənməyə davam etdi və həmin o çətin dövrlərində, yəni kar dövrlərində öz həyatındakı ən gözəl əsərlərini yarada bilmişdi. The Ninth Symphony, the Fifth Piano Concerto, and his Violin Concerto were all written despite Beethoven being completely deaf for the last 25 years or so of his life. Onun 9-cu simfoniyası, 5-ci piano konsertosu, sonra Violin konsertosu, bunların hamısı həyatının son 25 ili ərzində tamamilə kar olmasına baxmayaraq yaratdığı gözəl əsərlərdən idi. Sonra strength never comes from the physical activity but from the strong willpower. Güc fiziki aktivlikdən yox, güclü iradədən, will iradədir. İradənin gücündən qaynaqlanır. A promising surfer, Bethany Hamilton, with lots of talent, was living out her dream in Hawaii. Promising, yəni promise söz verməkdir, amma burada gələcəyə parlaq kimi tərcümə eləyək. Gələcəyə parlaq görünən surfer Bethany Hamilton sanki talent, yəni istedadla dolu bir insan idi və Havayda öz nəsə arzularını həyata keçirirdi də, istirahətdəymiş. One day everything changed in her life. Bir gün onun həyatında hər şey dəyişdi. While surfing with her friends, a shark attacked her and tore off her left arm. O deməli, dostları ilə surf eləyərkən ona köpək balığı hücum eləyir və sol qolunu tamamilə yerindən qoparır. In that situation, most of the people would think of living their dream. Bu vəziyyətdə bir çox insanlar düşünərdi ki, artıq yəni qolum yoxdursa arzumdan əl çəkim. However, she never let her disability get in the way of her career. Amma ki, o heç vaxt imkan verməzdi ki, onun bu fiziki qüsuru onun karyerasının qabağını kəssin. 26 days after the attack, Bethany Hamilton was back in the water. Bu bədbəxt hadisədən 26-cı gün keçəndən sonra Bethany Hamilton artıq suya geri dönmüşdü. Yəni əvvəlki işinə. 2 years later, she won a national title. 2 yıl sonra o milli titulu qazandı. Today, Hamilton is not only one of the best female surfers in the world, but a motivational speaker, a businesswoman, a community leader, a wife and a mother. Bugün Hamilton sadəcə ən yaxşı qadın surfer deyil, həm də ki motivasiya spikeridir, biznes xanımdır, bizneslə məşğuldur. Sonra icma baş lideridir, bir kişinin belə deyək də həyat yoldaşıdır və həm də anadır.
Ay, yorulduq mətnlərdən. Robin Hood is a legendary hero who lived in Sherwood Forest in Nottingham with his wife Maid Marian and his followers Friar Tuck, Elena Dale, Will Scarlet and Little John. Robin Hood deməyə əfsanəvi bir qəhrəmandır. Sherwood meşəsində yaşayır. Nottinghamdə öz arvadı xanım Marion ilə və onun dostları da belə deyək, davamçıları Friar Tuck, Elena Dale, Will Scarlet və Little John adlı davamçılar da var imiş. They fought against injustice. Onlar ədalətsizliyə qarşı vuruşurmuşlar. Everyone knows that Robin robbed the rich to give the poor. Hər kəs bilir ki, Robin Hood varlıları qarət edirdi ki, kasıblara kömək etsin. He always tried to help the poor. Həmişə çalışırdı ki, kasıblara kömək etsin. He had many qualities. He was a strong and courageous fighter and he had a very skillful use of bow and arrow. Onun bir çox xüsusiyyətləri var idi. O güclü idi, cəsarətli, döyüşçü idi. O çox gözəl ox və yay istifadə edə bilirdi. For food they killed the king's deer. Yemək üçün onlar kralın marallarını öldürürdülər. Robin robbed the wealthy while they were traveling through the forest. Demək, varlılar həmin onlar qaldığı meşədən gəlib keçərdə onlar, yəni Robingil onları qarət eləyirmişlər. Sometimes he invited the rich to eat with them. Bəzən o varlıları hətta dəvət eləyirdi ki, onlarla birlikdə yemək yesinlər. During the supper, someone looked in their bags to see how much money they had. Həmin bu yemək zamanı başqa birisi, demək, o varlıların çantasına baxırmış, görüm nə qədər pulları var. When it was finished, Robin asked them to pay for the meal and of course he knew how much to ask for. Və yemək bitəndə də Robin onlara deyirmiş ki, yemək üçün bu qədər pul ödəyin və təbii ki, o bilirdi də nə qədər demək lazımdır, nə qədər istəmək lazımdır. His main enemy was the sheriff of Nottingham, who always tried to capture Robin but never could do it. Onun əsas düşməni şerif, Nottingham şerifi idi ki, həmin o şerif həmişə çalışırmış ki, Robini tutsun. Amma ki, heç vaxt bunu bacarmadı. Some stories say that the sheriff killed Robin by poisoning him. Bəzi nağıllara görə deyirlər ki, şerif Robini zəhərləyərək öldürmüşdü. A little before his death, he shot a final arrow from his famous bow and asked Little John to bury him where the arrow landed. Və ölümündən biraz əvvəl deməli Robin öz oxunu yaydan atır və Little John'a deyir ki, həmin o ox harda düşsə onu orada bastırsınlar.